Salam əziz qardaşlar. Bax gördünüz, bax bu Qaraxanqürə şişəklər çıxıb, hətta qızılqaqlı Qaraxanqürə toğullar, bax belə hamısı birinci qarına, ikinci qarına doğmuş heyvanlarımızdır. Heyvan görürsüz, bax sürüdür də. Heyvan satılır. Əksəriyyətdəki birinci, ikinci qarına. Kimlər almaq istəsə, əlaqə nömrəmiz səhifəmizdə var. Buyurub gəlib ala bilər. Avqustun 27-sidir bu gün. Göz bax Qaraxan toğulları. Hamısı da 1-2'dir, hamısı. İçində qoşlar, içində əziz qardaşlar. Bax Qaraxanqürə şişəkləri görürsüz də. Əksəriyyətini quzu dişi ağzında. Bu boy bax belə birinci, ikinci qarına. Kim almaq istəsə buyurub gəlib ala bilər. Allah alan qardaşlarımıza xeyir versin. Hamısı 1-2'dir. Görsənə heyvanlardır əziz qardaşlar. Super damazlıq. Damazlıq heyvanlardır. Allah alan qardaşlara xeyir versin. Hamısı 1-2-3 doğmuş heyvanlardır. Erkəklər də görsün, erkəklər də vapullardır. Görsünüz heyvanlarımızı. Sırf dağ heyvanıdır əziz qardaşlar. Dağa yararlı heyvanlardır. Bax bunların hamısı cavan. Bax birinci qarınadır. Kimlər alsa zəng eləyə bilər. Əlaqə nömrəmiz var. Bax birinci qarınadır bunların hamısı əziz qardaşlar. Belə belə ağzına bax, bax birinci qarına. Alan qardaşlarımız zəng eləyə bilər. Bax bunların hamısı toğludur. Ağız aç baxsın qardaşlarımız. Ha aç. Bin belini aç. Çələdir. Hayır, şu an gülsün. Onun özün. Bax, əksəriyyət belə 1-2 doğmuşdur. Bax, birinci qarına. Bax, birinci qarınadır bunlar hamısı. Hamısı birinci qarına. Bax, bu qızıllaqların hamısı birinci qarınadır. Hamısı. Görürsünüz bunları. Hamısı birinci qarına. Buraxma, buraxma, buraxma. Bizə qarın doğur. Hə, göz çatmıyor. Hamısı keçən toğullar da bunlar. Hamısı birinci qarına.